Fikirləş ki, xəstəxanadan evə gəldin və bütün qonaqlar dağılışdı. Qorxduğun o an gəlib çatıb. Uşaq ağlayır və həyəcandan əl-ayağın bir-birinə dolaşdığına görə nə edəcəyini bilmirsən. Başa düşürəm, səni də qınayası deyil. Yəqin anan başqa söz deyir, qaynanan başqa söz deyir. Qonşu Fatma xala da öz məsləhət ensiklopediyasını açıb mütəxəssis kimi danışır və sən başını itirmisən, özün də bilmirsən ki, kimi dinləyəsən. Narahat olma, sakitləş. Çünki mən buradayam və sənə vacib olan hər şeyi deyəcəm. Yəqin düşünürsən ki, körpə həmişə eyni cür ağlayır. Yox, bu belə deyil. O öz ağlamağı ilə sənə nəsə deyir. Bu uşaq acdır. Yuxusu var. Qazı var. Yeri narahatdır. Gözəl ana, körpəni dünyaya gətirdikdən sonra həm fizioloji, həm də psixoloji olaraq ağır bir dönəmdən keçə bilərsən. El arasında zahılıq adlanan bu dövr 6-8 həftə davam edir. Bütün orqanların yeniləndiyi üçün qarnının aşağı hissəsində yüngül bir ağrı ola bilər. Bu dönəmdə elə şeylər yaşaya bilərsən ki, bu posttravmatik stres pozuntusuna bənzəyər. Doğuş zamanı yaşadığın qorxu, çarəsizlik bəzən səni yuxuda belə izləyə bilər. Yaşadıqlarından həyat yoldaşın xəbərsiz olduğu üçün onunla bölüş. Narahat olma. Bu təbii prosesdir. Analıq hissinin sənə verdiyi güclə bunu aşmağı bacaracaqsan. Anaların tək qayğısı uşağını rahat, sağlam və xoşbəxt böyütməkdir. Əziz atalar, əgər bu qayğıları siz də yaşayırsınızsa, yoldaşınıza qarşı daha diqqətli və həssas yanaşın. Hərdən elə məsləhətlər verirlər ki, adam çaşıb qalır. Bir klassik söz var, deyirlər, uşağı bir müddət çimizdirmək olmaz. Bilirsən də, yəqin ki, bu yanlışdır. Onsuz da körpəni xəstəxanada çimizdirirlər. Evə gətirəndən sonra da otaq 24-25 dərəcədirsə gün aşırı, əgər şəraitin yoxdursa heç olmasa 3-4 gündən bir çimizdir. Körpənin çiməndən sonra necə rahat yuxuya getdiyini görəndən sonra özün də deyəcəksən ki, bunu niyə əvvəldən eləmirdim. Amma göbək bağı hələ düşməyibsə, çimizdirəndən sonra mütləq yaxşıca qurulamaq lazımdır. Göbək bağının tez düşməsini istəyirsənsə, 70%lik spirt məhlulunu qulaq çöpünün köməyi ilə göbək bağına sürt. Başqa antiseptik məhlulları qətiyyən göbək bağına vurmaq olmaz. Əgər göbək yaşlısa və qəribə iyi gəlirsə, vaxt itirmə, neonatoloqa get. Bu infeksiyanın əlamətidir və ağırlaşarsa sepsisə qədər gedə bilər. Yeni doğulmuş uşaqlarda tez-tez rast gəlinən sarılıq önəmli bir xəstəlikdir. Bu uşağın qanında bilirubin adlı bir maddənin çoxalması nəticəsində dərisinin və gözlərinin sarıya dönməsi ilə müşahidə olunur. Bu fizioloji sarılıq körpələrdə doğumdan sonra 2-3 gün ərzində başlayır və bir neçə həftə ərzində öz-özünə keçə bilər. Belə hallarda onun bilirubin səviyyəsini tarazlamaq üçün tez-tez əmizdirməlisən. Narahat olmağa ehtiyac yoxdur. Qan qruplarının uyğunsuzluğu və qaraciyər problemləri patoloji sarılıq yarada biləcəyi üçün bu daha ciddi problemə çevrilə bilər. Bu sarılıq forması daha uzun müddət davam edərək müalicə tələb edir. Uşağınızın dərisinin saralması, gözünün ağının sarılığı, ümumi enerjisizlik kimi simptomları diqqətlə izləyin və ehtiyac olarsa neonatoloqa müraciət edin. Soyuq dəymək isə uşaqlarda ən klassik şeydir. Körpələrin immunitetləri təzə-təzə güclənir deyə qripə yoluxmağa meyillidirlər. Burnu axır, öskürür, bəzən temperaturu qalxır. Əgər belə bir hal görsən, dərhal tədbir gör. Uşağın temperaturunu ölç, çoxlu əmizdir və ya da süd əvəzləyicisi ver. Körpənin burnu tutulubsa, dəniz suyu əsaslı təmizləyicilərdən və ya xüsusi burun spreylərindən istifadə et. Unutma ki, yeni doğulan uşağın dərisi formalaşmayıb və çox həssasdır. Bir növ bizim dərimizin demo versiyası kimi fikirləş. Dünyaya gəldikdən sonra uşaq müxtəlif ətraf mühit şəraiti ilə təmas etməyə başlayır. Körpənin əl-üzünü ehtiyac olduqda yox. Qulaqlarını və onların arxasını isə nəm əski ilə mütəmadi sil. Qulaqların arxasında, əzələlərin büküş nahiyələrində pendirvari maddələr bəzən infeksiya mənbəyinə çevrilir. Ona görə də mütəmadi təmizləmək lazımdır. Sözün düzü körpələr bəzən belə detallara görə böyüklərdən daha çox qulluq tələb edirlər. Gənc valideynlərə maraqlı olan başqa bir mövzu da körpəyə düzgün bez seçimidir.
Dəridə nəmlik və qıcıqlanmaya səbəb olmasın deyə uşaqlara həssas dərilər üçün hazırlanan bezlər məsləhət görülür. Bezi taxdıqdan sonra uşaq dərisinin necə reaksiya verdiyini izlə və buna uyğun bez seç. Pediatrların fikrinə görə uşaqlarda sidik kisəsi əzələləri tam inkişaf etməyib deyə onlara gün ərzində 7-8 dəfə pampers dəyişdirilməsi normal haldır. Sonralar isə bu rəqəm 4-5 dəfəyə qədər düşməlidir. Bezi dəyişdirərkən onun hər dəfə dolu olduğuna fikir ver. Əgər dolmayıbsa, deməli uşaq tam doymur. Körpəni geyindirərkən qərarsız olduğunu bilirəm. Amma bu düşündüyün qədər çətin deyil. Sadəcə moda ilə yox, rahatlıq və mövsümə uyğun geyindir. Körpə Gucci nədir qanmır. Onun tək istəyi isti və rahat olmaqdır. Sənə bir ana məsləhəti verim. Geyimi seçərkən düyməli və ya önünü rahat aça biləcəyin geyim seç ki, hər dəfə bezini dəyişəndə əziyyət çəkməyəsən. Yayda isə pambıqdan bir body geyindirmək kifayət edər. Çünki uşaqlar böyüklərə nisbətən daha çox tərləyirlər. Hər şeydən önəmlisi, geyim seçərkən sintetik materiallardan uzaq dur. Pambıq geyimləri seç ki, körpənin dərisi qıcıqlanmasın. Və keçək ən mübahisəli mövzulardan biri bələmə məsələsinə. Bizim nənələrimiz deyərdi ki, bələməsən uşağın ayaqları əyri olar. Amma müasir həkimlər deyir ki, bu əksinə problem yaradır. Uşağın bud-canaq oynağına ziyan vurur, qaz problemini artırır, hətta ağciyəri sıxa bilər. Bu bizim ilk körpə baxımı mövzumuz idi. Davamında, yəni növbəti dəfə daha maraqlı şeylərdən danışacağıq. Ana südü, uşaq qidalanması, yuxu və körpənin fiziki aktivliyi. Hələlik professional valideyn statusuna addım-addım yaxınlaş. Videomuzu bəyəndinizsə kanalımıza abunə olmağı, rəy yazmağı və bəyənməyi unutmayın. Hələlik!